Sual verilir ki, yola gedə bilmədiyimiz insanlarla necə rəftar etməliyik? Niyə yola getmək olmur? Nə xeyirli olar əlaqəni kəsməyim, yoxsa necə? Deməli, bu məsələ əlbəttə ki, baş verən bir məsələdir. Yəni, çox vaxt insanlar uyğunlaşa bilmir. Çünki onlardan hər hansı biri müxtəlif yuvada göz açıb, orada böyüyüb, müəyyən xarakterlər var, xasiyyətlər var. Və ümumiyyətlə həyat necə davam edir? Yola verməklə. Yəni, ümumiyyətlə çətindir. Yəni, insanların o çətin xarakterlərini yola vermək və insanın onu o geniş köksünə yerləşdirməsi, yəni bu hər adamın işi deyil, ağırdır. Amma müəyyən qaydalar var. Onları bilməsi insana bunu yoluna qoymağa bir növ yardım edir. İbn-i Teymurrahimullah buyurur ki, biz əgər Qurana baxsaq, Quranda insan insan olaraq, insan insan olaraq təriflənmir. Ya məzəmmət olunur və yaxud da heç təriflənmir. Məsələn, Allah-u Teala buyurur ki, İnnehu kəne zalumən cəhulə. Həqiqətən, insan zalım və cahildir. İnsan zalım və cahildir. Başqa ayədə buyurur ki, İnnel insani rabbillə kənur. Həqiqətən, insan Rəbbinə qarşı nankördür. Və Həsən-i Basri Rahimullah buyurur ki, kənud o insandır ki, nə vaxt yanına otursan, başına gələn müsibətlərdən danışar, şikayətlənər, belə oldu, belə oldu, xəstəyəm, ağrıyıram, filan şey var, belə işlər yaxşı yetmir. Amma Allah Teala'nın ona bəxş etdiyi o qədər, yəni çoxlu, sayısız, hesabsız nemətlərdən söz açmaz. Deməli, bu kimdir? İnsandır bu da. Və həmçinin digər ayələr var. Deməli, bu ayəni götürəsi olsa, insan zalım və cahildir. Və deyir, sən insanlarla davrandığın zaman bu cür yanaşmağın sənə çox böyük rahatlıq gətirəcəkdir. İnsanlarla davranarkən onlara insan kimi baxmağın. Yəni, çox vaxt problem nədən yaranır? Yəni, biz deyirik, biz baxırıq ki, yəni onlar belə olmalıdır kamil şəkildə. Və sonra hər hansı bir düzgün olmayan hərəkət gördüyün zaman sənə təsir edir. Və ona görə sən necə baxmalısan? Yəni, insan olaraq. İnsan da kimdir? İnsan zalımdır. İnsan cahildir. Deməli, əgər bir insan zalımdırsa və cahildirsə, zalım və cahildən insan nə gözləyə bilər? Zülm və cahillik. Və ona görə sən belə baxdığın zaman onun etdiyi o qeyri-adi hərəkətlər sənə o qədər ağır təsir eləmir. Və əgər yaxşı hərəkətlər görsən, deyirsən ki, əlhəmdülillə artıq düzəlir. Yəni, insanın düzəlməsi imanla olur. İmanla, yəni insanda olan o xüsusiyyətlər, hansı ki pis xüsusiyyətlər vardır, onları düzəldir. Necə ki, Allah-u Teala buyurur, İnnəl insənə xuliqə həlu'a. Yəni, insan mala qarşı kəm hövsələ yaradılmışdır. Və idəməzsə huşşarru cəzu'a. Yəni, ona bir müsibət üz verdiyi zaman özündən çıxır. Və idəməzsə hul xayru mənu'a. Amma xeyir gəldiyi zaman onu yığıb saxlayır və hətta vacib olan yerə də vermir. Sonra Allah Teala istisna edir. İllə musalli, namaz qılanlardan başqa. Əllədinəhum alə salatihim daimun. O namaz qılanlar ki, namazlarında daimi, yəni davamlıdırlar. Və ona görə bu cür yanaşmaq yəni insanı çox rahatlıq gətirir. Və həmçinin digər səbəblər də vardır ki, yəni Allah Teala buyurur ki, "Vələ təstəvil həsənət vələ səyyə." Heç vaxt yaxşılıqla pislik bir ola bilməz. "İdfə billəti yəhsən." Yəni pisliyi yaxşılıqla dəf et. "Fəizənlədi beynəkə və beynəhu ədəvətun kəənnəhu vəliyyun həmim." Onda görəcəksən ki, səninlə aranda düşmənçilik olan kim sənin yaxın dostuna çevrilib.